Bu dağların qoynundan vətənin müdafiəsinə yollanıb torpaq olan neçə-neçə qəhrəmanlardan biri də Orxan Teymurludur. Orxan 1996-cı ilin iyulun 27-sində Qədəbəy rayonunun Şınıq bölgəsində Fərzalı kəndində doğulub. Orta məktəbi bu kənddə başa vuran Orxan Sumqayıt Dövlət Universitetini bitirib. Hərbi xidmətinin bitməsinə 3 gün qalmış müharibə başlayıb. Top tüfəng səsi ilə böyüyən şəhidimiz üçün bu heç də qeyri-adi hal deyildi. O Hadrut Suqovuşan istiqamətindəki döyüşlərdə şücaət göstərib. Lakin 8 oktyabr Ağdərə istiqamətində gedən döyüşlər Orxanın son mübarizəsi oldu. Ağırlı bir evlad idi. Orta məktəbi qutardı. Universitetə qəbul oldu. Oruyu da oxudub diplomunu götürmək. Bir kəsri var idi. Onu da düzəltdi. Biz indi aprel ayı idi. Yaya dönəndə diplomunu alacaqdı, götürəcəkdi. O da götürməmiş ki, etdi. Mama gələcəm, Allah nələr danışırdı, nələr. Mən müharibə başlayandan ayın 5-inə qədər bir kəlmə gəlmək daha haqda heç nə danışmadı. Ayın 5-i 3-ü danışıb. Ay, mənə rahat olma, mən uşaq deyiləm. Ayın 6-sı günü Şakinə saat 2 olardı. Danışdı, dedi qadan Alim Orxan, qoymamaq səsini bircə kəlməyişsin. Sən demə, həmən vaxtı döyüşə girirmiş. Dedi, yox, mamamla elə yerdəyim, danışam, məcəm. Mamama deyilən narahat olmaz. Həmən gün şəhid olub, biz aynı onun da deyiblər. Babası deyir ki, Orxan 1-ci Qarabağ döyüşlərindən bu yana müharibələr görmüş kənddə, ailədə böyüyüb. Ona görə də müharibə Orxan üçün gözlənilən idi. Zirzəmlərdə, daşların dalında oturub, əlimizdə silah da yox idi. Kimin əlində bel, kimin əlində külün, hərə bir yerdə oturub gözləyirdik ki, birdən ermənilər bu tərəfə doğru hücum eləyər, uşaqlarımızı zadı bir qəst eləyərlər. Gecə səbəqatın orada zad çəkirdik, növbə çəkirdik. Çox bəyala, buxuya, hər şeydən başı çıxan, yoldaşlarla münasibəti, hər şey əla. Vətən sağ olsun, Allah cavanlara kömək versin. Cavanlar olmasa biz nəyik? O cümlədən də mənim nəvələrim. Ayın 10-unda mənə xəbər gəldi ki, bəs belə-belə oğlumuz yaralanıb. Çünki ona görə ki, özüm də mən 1-ci Qarabağ döyüşlərində yaralanmışdım. Onu mən belə hiss elədim ki, yaqın ki, oğlum da məni kimi bəlkə yaralanıb ona görə. Sonradan eşitdim ki, belə-belə şəhid olub. Mənim oğlum qulluq elədiyi devirdə onun komandirləri tərəfindən bizə təşəkkürnamə məktubu göndərdilər. Sağ olsunlar, biz də təşəkkürnamə məktubunu aldıq, oxuduq, çox fərəhləndik. Həməşə komandirlərindən razılıq eləyirdi. Belə heç bir vaxt hərbi xidmətdə çox can atırdı. O, Opskuya gələndə də formasını əynindən çıxartmadı. Suqovuşanda Hadrutda xüsusi qəhrəmanlıqla döyüşə atılan Orxan ölümündən sonra vətən uğrunda medalı ilə təltif olunub.